Ötən həftə sonu sosial şəbəkələrdə ən çox müzakirə olunan və mediada haqqında xəbərlər çıxan əməkdar artist Aybəniz Haşımovanın qızı Aynişan Quliyevanın toyu oldu. ŞOTV-nin məlumatına görə, Kənan Əliyev adlı fitness məşqçisi ilə ailə quran Aynişanın oğlan toyu isə 5 gün sonra baş tutacaq. Lakin məclis Bakıda yox, Ağcabədi rayonunda keçiriləcək. Buna səbəb isə Kənan Əliyevin qohumlarının və ailə yaxınlarının Ağcabəddə yaşamasıdır. Gözəl bir müzeyi rəqs edəcəyik, çünki o vağzalını hər ikimiz haqq etdik, o vağzalını hər ikimiz qazandıq. Dostlar, biraz meydana, biraz geniş edək. Toy gələnlərimiz, misafirlərimiz gözəl rəqsi rahat izləsin. Ötən həftə sonu şəhər restoranlarından birində baş tutan qız toyunda şou-biznes nümayəndələri də iştirak ediblər. Müğənnilər gecədə səbəbkarlar üçün mahnılar səsləndiriblər. Qeyd edək ki, Aynişan Kənan adlı fitness məşqçisi ilə ailə qurub. İndi isə gecədən eksklüziv görüntüləri sizə təqdim edirik. Orxan Şirinli, ŞOTV.